İrəvan tərəfi Ermənistan silahlı qüvvələri tərəfindən girov götürülən azərbaycanlılar Dilgəm Əskərov və Şahbaz Quliyevi əsir və girovların mübadiləsi çərçivəsində Azərbaycana təhvil verməyə hazırdır. Bununla bağlı Ermənistanın politik saytı məlumat yayıb. Nəşir yazır ki, bununla bağlı Ermənistan Başnaziri Nikol Paşinyan çıxışlarından birində buna eyham vurub. Paşinyanın rəsmi nümayəndəsi Mani Gergiyan nəşrin məsələ ilə bağlı sualını cavabsız qoyub.